Dostlar, hoş gördük. Hər birinizi salamlayıram. Demək, bu günləri mən nəzərinizə çatdırmaq istəyirəm ki, bax, gördüyünüz kimi 10 dənə hər biri 2 kilo ət olan ehsanımız var. Bu ehsanı mənim dəyərli dostlarım, mənim sinif yoldaşlarım, adlarını çəkilməyini istəməyən bizim dəyərli qardaşlarımızın dəstəyi ilə bu gün 10 dənə ailəyə hər biri 2 kilo ət aparıb verəcəm. Ailələr ki, bu ailələr belə deyək, hansı ki, bu ailələr demək olar ki, aylarla ət görmürlər. Maddi durumları ağır olan ailələr var, məndə onların siyahları var, ağır durumda yaşayan insanlar var, onları nəzərdə tutmuşuq və dostlarımızın dəstəyi ilə inşallah bax, bizim bu təşəbbüsümüz davam edəcək. Hər ay 10, 12, 15 indi imkana baxacaq inşallah, belə ailələri sevindirəcək. Mən bununla yanaşı bir şeydə nəzərdə çatdırım, o gün canlıyam dedim. Bizim dəyərli həmyerlimiz olan, adını çəkilməyini istəməyən mənim canciyərim, yaxınım, bizim Cəlilabad rayonunun keçmiş Təzəkənd, indiki Çəmənli kəndindən olan bir dəyərli qardaşım, belə deyək də 200 manat pul vəsaiti ilə göndərdi. Onu mənə dedi ki, imkansız imkana belə ehtiyacı olan ailələrə xərclə. Mən onu nəzərdə çatdırmaq istəyirəm ki, burdan o uşağın adını açıqlamayacağım, çünki o biraz etik baxımdan düzgün deyil. Yəqin ki, özünü görsə də bizi belə deyək, başa düşər. Burdan həmin o bizim tələbədir, imkansız ailənin övladı öz savadı ilə ali məktəbə qəbul olur. Həmin balamız üçün 150-160 manat civarında balamızın əyni başına altarmayan ailənin maddi durumu çox çətin idi. O ailənin həmin balamızın biz ən başını almağına o pulu verdik. Halal xoşu olsun, oxusun, Azərbaycanımızın gələcəyi olsun, Azərbaycan savadlı şəxsiyyəti olsun. Və ondan da əlavə yerdə qalan müəyyən miqdara isə bizim o rəsul qardaşımız var ki, hansı ki, qaraciyər sirrozu. İnşallah onu 1-2 günə yenə həkim müayinəsini aparacaq Lənkəran şəhərinə və müəyyən orada müayinələrdən. Təşəkkür edirəm, bax, mənim təşəbbüsümə qoşulan dostlara, hər zaman imkansız insanlara dəstək olar və onların çətin durumunda bulunan ailələrə dəstək olar. Təşəkkür edirəm, dostlar. İnşallah, belə deyək də, lazım insanları göstərəcəyik, müəyyən insanlar ki var, qadın, uşaq, qız, onların səhvimiz bu ehsanda hansı sizlərə göstərə bilməyəcəyik, siz də bizi yəqin ki, başa düşərsiniz. Təşəkkür edirəm, var olun. Dostlar, mən o dəfə gəlmişdim bura, Gülsümü ananın durumunu görürsünüz. Bu günləri yağış palçıqdı hər yer. Bax, indi gəldim dostlarla, bizim ehsanımız var idi, qurban payı da gətirdik. Bir dəyərli qardaşlarımızın da ərzaq payı var idi, gətirdik bura. Bir yaxın qardaşımız pul yardımı elədi, Allah kömək olsun. Mən sadəcə bir şey demək istəyirəm. Kimliyindən, vəzifəsindən, imkanından, nəyindən asılı olmayaraq, əgər bir insanda vicdan deyilən bir şey var, vicdan yoxdursa, daha hesab demirəm. Bax, gəlmişik bura, qardaşlar da buradadır, bax, görürsünüz, içəri su, palçıq, nə gündə, dözülməz vəziyyət, dözülməz şəraitdir. Xala, xala, özü ələ al, özü ələ al, özü ələ al. Bax, indi burada, bax, görürsünüz, rütubətdən anadı baladı, pis gündə yaşayırlar burada. Bunu dəfələrlə çəkib paylaşmışam. Gülsümə ana deyir ki, gəlmişdim icra hakimiyyətinə, Cəlilabad rayonu deyir icra hakimiyyətinə gəlmişdim. Mən deyir orada, aşağıda, kim, xala, kim qəbul eləmişdi sən orada? Əl-Əsət, Əl-Əsət müəllim. Bu cür vətəndaşları dövlət idarəsindən uzaqlaşdırmaq ola bilər, insanın əyini başı pis ola bilər. Yenə də deyirəm, mən dövlətimə, millətimə, dövlətçiliyimə xidmət edirəm. Amma təəssüflər olsun ki, müəyyən insanlar maska altında dövlətçiliyə xidmət edir. Bu cür vətəndaşları ən azından heç olmasa, bir şey eləmirsiniz də, eləmirsiniz də, heç olmasa insan kimi qarşılayın, ona heç olmasa cüzi də olsa ümid verin, yola salın. Onu oradan qovlamaq, qovmaq düzgün deyil. Başa düşürsünüz, bu da hansısa bir şəhidin anası olardı, hansısa bir qazinin anası olardı. Onda da qovlayardınız bunu idarədən. Mən bunun durumunu görürəm. İçərinə sudur, içəri keçməli deyil. Paltarları yazdıqların, pütöv sudur, ayaqyalın oturublar burada anabala. Vicdanınız olsun, insanlığınız olsun. Başqa istat demirəm.
bizim vətəndaşımızın yaşadığı güzaran. Ərazi icra nümayəndəliyi özün qoyub karlığa, körlüğa. İcra hakimiyyətinə gəlir, vətəndaşı oradan qovluyurlar. Bu da onun güzaranı durumu. Bax görün, yenə də təqdim edirəm buranı. Mən çəkim göstərmişdim. Yazıqların palı paltarları, hər bir şeylər suyun içindədir. Hesad, əgər mən daha hesad demirəm, buraxıram bunu vicdanı olanların vicdanına. Bax bu da qırılıb yazığın düşəcək üstünə, qalacaq altında. Yenə də deyirəm, olacaq bir abırçılıq. Ondan sonra bütün media orqanları, bütün blogerlər çıxacaq üzə hamısı, gələcək ki, filan yerdə hadisə olub, gedək onu çəkməyə.